Selam izleyiciler. Bu videoda güvenli eşya kimya test toplusundan oksijen bölmesinde olan testleri izah edeceğim. Başlayalım. Birinci sualdan itibaren. Hansı reaksiyadan oksijen alınır soruşulur. Kalyum klorat. Böyle katalizator iştirakında parçalanırsa yazırım reaksiyonu. Kalyum klorid ve oksijen alınır. Bir de kenara çıkma da ilgili. Eğer kalyum klorat katalizatör iştiraki olmadan sadece temperaturla parçalanırsa bu zaman oksijen alınır. Kalyum klorid ve kalyum perklorat alınır. Birinci reaksiyada oksijen alındı. İkinci de kalyum nitrat. Böyle aktif metal nitratları parçalanırsa hemen metalın nitrit tuzu ve oksijen gazı alınır. Ama üçüncü reaksiyada hidrokarbonat tuzları parçalananda hemen metalın karbonat tuzu alınır. Bir de karbonat turşusu alınır ki o da suya ve karbon gazına parçalanır. Yani üçüncü reaksiyadan oksijen alınmır. Cevap 1 ve 2'di. D varyantı. 2'de değil hansı maddelerin parçalanmasından oksijen gazı alınır? Kalyum permanganat. Böyle laboratuvarda oksijen almakın en asan üsullarından biri de kalyum permanganatı kızdırarak parçalamaktı. Bu zaman kalyum manganat tuzu, mangan 4 oksit ve oksijen alınacak. İkinci kalyum nitratı yukarıda yazmıştık. Buradan da alınır. Kalsiyum karbonattan ise alınmış. Karbonatlar kızdırılanda hemen metalın oksidine ve karbon gazına parçalanır. Kalyum karbonat ve natrium karbonat ise umumiyetle parçalanmış. 1 ve 2 doğru cevaptı. D varyantı. 3'te değil hidrojen ve oksijen hangi maddeyle reaksiyeye dahil olur? Silisyum hidrojenle reaksiyeye girmir. Sadece oksijenle reaksiyeye dahil olur. Hemçinin alüminyum da hidrojenle reaksiyeye girmir. Klor hidrojenle reaksiyeye girir. Oksijenle reaksiyeye girmir. Gümüş yine ne hidrojenle ne oksijenle reaksiyeye dahil olmur. Kalsiyum ise her ikisiyle reaksiyeye dahil olur. Kalsiyumun hidrojenle reaksiyasından hidrit alınacak. Oksijenle reaksiyasından ise oksit emele gelecek. Cevap yine D varyantı oldu. 4'te değil ki hansı reaksiyada X oksigendi. Natrium nitrat. Böyle aktif metal nitratı bayağı da dedik ki parçalanarsa hemen metalın nitrit tuzu ve oksijen gazı alınır. Kalyum kloratın parçalanma reaksiyasını da yukarıda yazmıştık. Katalizatör ve temperatür iştirakında alınır kalyum klorid ve oksijen. Burada da X oksijendi. Üçüncü reaksiyada ise baryum peroksidin katı sulfatla reaksiyasından ozon gazı alınır. Ozonun laboratuvarda alınma reaksiyası da bu. 1 ve 2 doğrudur. Cevap Y varyantıdır. Beşinci sualda değil. Hansı birleşme tabiatta geniş yayılıp tabii ki su, tabii ki kum ama sönmemiş ahenk tabiatta geniş yayılmayıp cevap yine D varyantı oldu. Beşinci sual biraz pis okunur ama burada səhv eləmirəmsə bu metal lityumdu. Lityum oksijenle reaksiyaya daxil olur. Natrium, kalsiyum ve kalyum. Deyir bu reaksiyalardan alınan maddeleri müəyyən edin. Deməli, bir A grubunda yerleşen elementlerden lityum oksijenle reaksiyaya giren zaman oksit emele getirir. Natrium peroksit emele getirir. Yani natrium 2O2. Kalyum su peroksit emele getirir. Kalsiyum da 2A'da yerleşir. Onlar da oksit emele getirecekler. 1 ve 4 yok 1 ve 3 oksit emele getirir. Cevap B variantına uygun gelir. Növbəti sualda deyir hansı reaksiyada X oksijen deyil. A ve B reaksiyalarını bundan evvelki testlerde yazdıq. A'da kalyum nitrat, belli kalyum nitrite ve oksijene parçalanır. B'de kalyum klorat artık üçüncü defa deyirik ki katalizator iştirakında kalyum kloride ve oksijene parçalanır. C'deki reaksiya ise demeli. Klorun suyla reaksiyası iki cür gelir. Adi şəraitdə alınır klorid ve hipoklorid. Qızdırdıqda alınır klorid ve klorat. Yani gördüğünüz gibi ne adi şəraitdə ne de qızdırdıqda oksijen alınmır. Ona göre de C variantındaki X maddesi oksijen değil.
D'de fotosentez verilip tabii ki belli buradan oksijen alınmalıdır. Y'de florun suyları reaksiyasından belli florit ve oksijen gazı emele gelir. Növbəti sualda deyir ki, hansı gazı ağza aşağı çevrilmiş sınaq şüşəsində toplamaq olar? Deməli, havadan yüngül qazları, yəni MR-i 29'dan kiçik olan qazları ağza aşağı çevrilmiş sınaq şüşəsində topluyorlar. Ama havadan ağır olan qazları, yəni MR-i 29'dan böyük olan qazları ağzı yuxarı çevrilmiş sınaq şüşəsində topluyorlar. Bizdən soruşulur, ağza aşağı çevrilmiş sınaq şüşəsində, yəni havadan yüngül qazı tapmalıyıq. Bu da hidrogen qazıdır, MR-i 2'ye bərabərdir. Digərlərinə baxsaq, oksigen 32'dir, karbon qazı 44'dür, azot monoksit 30'dur, azot dioksit isə 46'dır MR-i. Baxın, bu 4 qazın MR-i 29'dan böyükdür. Yəni onlar havadan ağır qazlardır, sadəcə hidrogen havadan yüngül qazdır. Oksigen hansı maddələrlə reaksiyaya daxil olur? Bəli, dəmirlə reaksiyaya daxil olur. Yazım reaksiyanı. Alınacaq ferron 3O4. Gümüşlə reaksiyaya daxil olmur. Xlorla, ümumiyyətlə halogenlərlə reaksiyaya daxil olmur. Kükürdlə isə reaksiyasından kükürd qazı əldə olunur. 1 və 4 doğru cavabdır. Maddəni əmələ gətirən element X-dır. Oksigenlə reaksiyasından XO alınır, hidrogenlə reaksiyasından XH3 alınır. Fosforun oksigenlə reaksiyasından P2O3 və yaxud P2O5 alınır və fosfor hidrogenlə ümumiyyətlə reaksiyaya daxil olmaz. Alüminium oksigenlə alüminium-2O3 əmələ gətirir. Yəni XO tipli yox, X2O3 tipli maddə əmələ gətirir. Hidrogenlə də ümumiyyətlə reaksiyaya daxil olmur. Azot, bəli, azotu götürə bilərik. Azotun oksigenlə reaksiyasından alınır NO ve bu reaksiya təxminən 2000-3000 selsidə gedir şimşək çaxarkən ve azotun hidrogenlə reaksiyası da NH3-ün alınmasıyla nəticələnir. Həqiqətən də baxsanız görəcəksiniz ki, bu XO tipindədir, bu bir maddə isə XH3 tipindədir. Cavab C variantı olacaq. Karbonun oksigenlə reaksiyasından karbon qazı, əslində dəm qazı da ola bilər, SO da ola bilər. Amma karbonun hidrogenlə reaksiyasından XH3 yox, XH4 tipli maddə alınır, CH4. Və kalsiyumun oksigenlə reaksiyasından kalsiyum oksid alınır, amma hidrogenlə reaksiyasından XH3 yox, XH2 tipli maddə əmələ gəlir, yəni kalsiyum H2. Hansı maddənin termiki parçalanması oksigenin laboratoriyada alınma üsuludur? Oksigenin laboratoriyada deməli necə almaq olar? Suyun parçalanmasından almaq olar. Kalium permanganatdan almaq olar. Aktiv metal nitratlarından almaq olar. Məsələn, natrium nitrat, məsələn, kalium nitrat, məsələn, kalsium nitrat. Aktiv metal nitratlarından almaq olar. Kalium xloratdan almaq olar. Burada katalizatorda iştirak eləməlidir. Bayaq yazdıq bu reaksiyanı. Və civə 2 oksiddən almaq olar. Hansı var burada? Aktiv metal nitratı var. A bəndi natrium nitrat. 12. Hansı reaksiya doğru deyil? Dəmirin su ilə reaksiyasından qarışıq oksid və hidrogen alınır. Yaxşı oxunmur burada. Ferum CO4 plus H2 alınır. Bu doğrudur. Florun suyla reaksiyasını bayaq yazmışdıq. H-flor ve oksigen alınır. Doğrudur. Natrium oksigende yanında peroksit əmələ gətirir. Natrium-2O2. Bu da doğrudur. Gümüşün ozonla reaksiyasından gümüş bir oksid ve oksigen alınır. Bu da doğrudur. Hidrogenin silisiumla reaksiyasından silisium H4 alınmır. Ümumiyyətlə, hidrogen silisiumla reaksiyaya daxil olmur. 13-də deyir, hansı reaksiyadan oksigen alınır? Birinci reaksiya, karbon plus su. Hidrogenin sənayedə alınma reaksiyası CO plus H2. Burada oksigen yoxdur. Natrium nitrat, bəli, aktiv metal nitratları bayaq dedik ki, parçalanan zaman həmin metalın nitrit duzu və oksigen alınacaq. Və kalium xloratın məşhur reaksiyası alınacaq. Kalium xlorid və oksigen. 2 və 3-dən alınır cavab Y. 14. X müəyyən şəraitdə oksigenlə reaksiyaya daxil olub Y əmələ gətirir. Uyğunluğu müəyyən edin.
Birinci olabilir. Bəli, natrium oksigenle reaksiyaya girerek natrium peroksit emele getirir. Bu doğrudur. İkinci de doğrudur. Sink oksigenle sink oksit emele getirir. Bəli. Ama üçüncü doğru değil. Gümüş oksigenle reaksiyaya daxil olmur. Üç səhvdir. Ümumiyyətlə, oksigen metallardan gümüşle, kızılla, platinle reaksiyaya daxil olmur. Qeyri metallardan da halogenlerle, yani flor, xlor, brom ve yodla reaksiyaya daxil olmur. 1 ve 2 doğrudur, cevap D variantı. 15'te deyir, hansı reaksiyadan oksigen alınır? Kalium kloratın katalizator iştirakında parçalanmasını daha yazmıram. Bayağı yazmıştık. Həmçinin kalium permanganatın parçalanmasını da bayağı yazmıştık. Buralardan alınır. Ama alüminyum hidroksit parçalananda uyğun oksid alınacak. Yani alüminyum oksid ve su. Buradan oksigen alınmaz. 1 ve 2 doğrudur. 16. sualda deyir. XYZ maddelerinde, yani XYZ boyunca oksigenin oksidleşme derecesi artır. Hansı variantı götürək? A variantı uyğun gəlir mi? Yox. D variantı uyğun gəlir. Baxın D variantına. Natrium oksid. Oksigen mənfi 2'dir. Hidrogen peroksid. Oksigen mənfi 1'dir. Ve oksigen floriddə oksigen müsbət 2'dir. Baxın, mənfi 2, mənfi 1, müsbət 2. Bu sırada oksigenin dərəcəsi artır. Ümumiyyətlə, oksidlərdə oksigenin dərəcəsi mənfi 2'dir. Peroksidlərdə mənfi 1'dir. Su peroksidlərdə oksigenin dərəcəsi mənfi 2'de 1'dir. Fluoridlerde ise, yani O flor 2'de, O2 flor 2'de oksigenin derecesi müsbət 1, müsbət 2'dir. O flor 2'de müsbət 2'dir, O2 flor 2'de müsbət 1'dir. On hidrogen ve oksigen gazları için eyni olan nedir soruşulur. Bir molun kütlesi eyni değil. Hidrogenin 1 molu 2 gramdır ama oksigenin 1 molu 32 gramdır. 1 molun həcmi eynidir. Her ikisi 22,4 litr normal şəraitdə həcmə malikdir. Havaya göre nisbi sıxlığı isə eyni deyil. Hidrogenin havaya göre nisbi sıxlığı 2 bölü 29'dur. Oksigenin havaya göre nisbi sıxlığı 32 bölü 29'dur. Yani emirleri beraber olmadıklarına göre havaya göre nisbi sıxlığı da beraber değil. Yalnız 2 eynidir. Cevap B variantı olacak. 18'de deyir, hansı halda her iki reaksiyanın getmesi mümkün değil? A variantında reaksiyaların ikisi de gedir. B variantında kalsiyum hidrogenli reaksiyaya daxil olacak. Ama birinci getmeyecek. Çünkü kalsiyum aktiv metaldır ve hidrogen onu reduksiya edə bilmir. C'de azot hidrogenle reaksiyaya daxil olacak. D'de hidrogen demirin karşı oksidinden demiri reduksiya edə biləcək. Y'de isə nə xlor oksigenle reaksiyaya daxil olmur, nə də fosfor hidrogenle reaksiyaya daxil olmayacak. 19'da 3 müxtəlif reaksiyadan alınan oksigenin mol sayılarını tapıb münasibəti müəyyən etməliyik. Kalsiyum nitrat. Parçalandıqda alınır kalsiyum nitrit və oksigen qazı. Bütün əmsallar 1'e bərabərdir. Amma bizə 2 mol kalsiyum nitrat verilib. Deməli, alınan maddələr də 2 mol olacaq. A bərabərdir 2'ye. Kalium permanganat parçalandıqda, bayaq yazmışdıq bu reaksiyanı. Kalium manganat duzu, mangan 4 oksidi və oksigen əmələ gəlir. Həmsallaşdıranda kalium permanganata 2 yazmalıyıq. Yəni 2 mol kalium permanganatdan alınır 1 mol oksigen. B bərabərdir 1'ə. Kalium xlorata da baxaq. Kalium xlorat temperatur və katalizator iştirakında kalium xlorid və oksigenə parçalanır. Həmsallaşdıranda duzlara 2 yazacağım, oksigenə də 3 yazacağım. Yəni 2 mol kalium xloratdan 3 mol oksigen alınır. C bərabərdir 3'ə. Onda deyə bilirik ki, C böyükdür A'dan, o da böyükdür B'dən. Cavab olacaq D variantı. 20'de
XYZ maddelerinin bir molu parçalandığı da ayrılan oksijen gazının həcmi verilib bizə. Biz bu rəqəmlərə görə XYZ-i tapmalıyıq. Məsələn, A variantına baxsaq. Natrium nitrat. Alınır natrium nitrit və oksijen. Əmsallaşdıranda duzlara 2 yazmalıyıq. Yəni 2 mol natrium nitratdan 1 mol oksijen alınır. Deməli 1 mol natrium nitratdan da yarım mol oksijen alınır. O da 11 onda 2 litr deməkdir. Yəni 2 natrium nitrat uyğun gəlir. Kalsiyum nitrata baxsaq, kalsiyum nitratın parçalanmasını yuxarıda yazdıq. Alınır kalsiyum nitrit və oksijen. Bütün əmsallar 1-ə bərabərdir. Deməli 1 mol kalsiyum nitratdan elə 1 mol oksijen alınır. O da 22 onda 4 litr deməkdir. Bəli, Y-a 22 onda 4 verilib. Elə A variantı uyğun gəlir. Kalium xlorat. Onu da heç yazmıram. Çünki burada yazmışıq. Baxın 2 mol kalium xloratdan 3 mol oksigen alınır. Deməli 1 mol kalium xloratdan da 1,5 mol oksigen alınacaq. O da elə 33,6 litrə bərabər olacaq. Bəli, cavab elə A variantıdır. 21-də deyir oksigenə aid deyil. 3 valentlik aiddir. Oksigen CO-da və H3O müsbət iyonunda 3 valentlidir. Bu aiddir. Müsbət 3 oksidləşmə dərəcəsi aid deyil. Oksigen mənfi 2-dən müsbət 2-yə qədər dərəcə göstərə bilir. Mənfi 1 oksidləşmə dərəcəsi aiddir. Bizdən aid olmayanlar soruşulur. Yalnız 2 aid deyil. 22-yə baxaq. Hansı reaksiyada X maddəsi oksigen qazıdır deyir. Birinci reaksiyada bu ozonun təyin reaksiyasıdır. Kalium yodid məhluluna ozon əlavə edildikdə kalium hidroksid, yod və oksigen alınır. Yəni buradakı X maddəsi oksigen deyil, ozondur. Mis 2 sulfat plus su elektroliz. Passiv metalın özü katoda gedir. Oksigenli turşu qalığı varsa anoda oksigen qazı gedir. Və məhlulda sulfat turşusu əmələ gələcək. Bəli, burada X oksigen qazıdır. Və natrium peroksidin üzərinə karbon qazı gəldikdə bu reaksiya harda aparılır? Sualtı gəmilərdə və kosmik raketlərdə oksigeni bərpa etmək üçün aparılır. Alınacaq natrium karbonat və oksigen qazı. Bəli, burada da X yenə oksigendir. 2 və 3 doğru cavabdır. Y variantı. 23. XYZ elementlərinin baş oksidləri verilib, biz də hidrogenli birləşmələrinin formulunu tapmalıyıq. Əgər X-in baş oksidi XO3-dürsə, burada X 6 valentlidir. 6 valentli X-in hidrogenli birləşməsi də XH2 olacaq. Daha doğrusu 6-cı qrupda yerləşən X-in hidrogenli birləşməsi olacaq XH2. Y2O5 baş oksidini əmələ gətirirsə 5-ci qrupda yerləşir. 5-də yerləşən Y elementi YH3 əmələ gətirəcək. Və ZO2 deməli bu 4-cü qrupda yerləşən Z elementidir. O da ZH4 tipli hidrogenli birləşmə əmələ gətirəcək. Cavab nə olur? A variantı. 24-də deyir hansı reaksiya tənliyi oksigenin alınma üsulunu əks etdirmir? C variantı. Bəli. Niyə? Çünki burada oksigenlə yanaşı zəhərli azot 4 oksid alınır. Ona görə də bu reaksiya vasitəsilə oksigen almaq uyğun deyil, sərfəli deyil. Çünki zəhərli qazda oksigenə qarışır. 25-də deyir, fotosintez prosesi nəticəsində 9 qram glukoza alınarsa ayrılan oksigenin həcmini tapın. Fotosintez reaksiyasını yazıram. 6 mol karbon qazı 6 mol suyla birləşərək günəş şüası təsiri altında glukoza əmələ gətirir, bir də 6 mol oksigen. İndi 9 qram deyir glukoza alınarsa ayrılan oksigenin həcmini hesablayın. X litr. Glukozanın nömeri 180-dir. 1 mol 180 qramdır. 6 mol oksigenin həcmi 134,4 litrdir.
6 vur 22, 10 da 4 yani. Tenasüble tapabiliriz. Burada da x alınacak. 6 tam %72 litre. 26'da deyir ki suyun elektrolizi neticesinde A nodda X, K nodda Y alınır. Suyun elektrolizine bakaq. A nodda oksigen alınacak. K nodda hidrogen alınacak. Yani X oksigendi. Y hidrogendi. Hansı reaksiyalar getmir? Silisyum plus X2. Yani silisyum plus oksigen. Bu gelir. Flor plus Y2. Flor plus hidrogen. Bu da gelir. Alüminyum plus Y2. Alüminyum plus hidrogen reaksiyası getmir. Klor plus X2. Klor plus oksigen reaksiyası getmir. 3 ve 4 getmir. 27. Hidrogene göre nispi sıklığı 4'e beraber olan hidrogen ve oksigen gaz karışığında oksigenin hacim payını hesaplayın. Bakın, hidrogenin ayrı verilip bize 1 demeli emeri hidrogen gazından söhbət gedir. 2'ye beraberdir. Eğer hidrogene göre nispi sıklığı 4 olan gaz karışığından söhbət gedirsə, həmin gaz karışığının orta moleküler kütləsi 8'e beraberdi. Yani 2'den 4 defa ağırdı. Hidrogen ve oksigen gazlarından ibaret karışıktan söhbət gedir. Hidrogenin emeri 2'dir. Oksigenin emeri 32'dir. Emele gelen gaz karışığının orta moleküler kütlesi 8'dir. Diagonal üsulundan istifade eləsək, 8 çıx 2 beraberdir 6'ya. 32 çıx 8 beraberdir 24'e. 24 ve 6 da elə 6'ya ixtisar geçsə 4 ve 1 kalacak. Yani 4x kadar hidrogen var. 1x kadar da oksigen var karışıkta. Mesela 4 mol hidrogen, 1 mol oksigen. Bu gaz karışıkta oksigenin hacim payı. 5x'dan x'i oksigen ise, ümumiyyətlə 5x daha hacim. Onun 1x'i oksigendi. O da beraber olacak 20 faize. Cevap A variantı olacak. Növbəti sualda deyir ki, 40,4 gram kalsiyum nitrat parçalanarken onun kütləsinin zamandan asılı qrafiki verilmiştir. Ayrılan oksigenin həcmini tapın. Deməli, kalsiyum nitratın parçalanma reaksiyasını yazıram bura. Alınır kalsiyum nitrit duzu və oksigen qazı. Əmsallaşdırmağa ehtiyac yoxdur. Baxırıq qrafikə. Kalsiyum nitratın kütləsi 40,4'dan düşüb 24'e. Çıxıram 40,4 çıx 24 bərabərdir 16,4 gram. Yəni 16,4 gram kalsiyum nitrat parçalanıb. Ayrılan oksigenin həcmini tapmalıyıq. Oksigenin üstünə yazıram x litr. Kalsiyum nitratın emeri 164'dür. Altına yazacağım 164 gram. Və nəticədə 1 mol oksigen alınır. Onun da həcmi 22,4 litrə bərabərdir. Tənasübü bu cür qururuq. X beraber olacaq 2 tam %24 litre. Yani cevap B variantı olacaq. Növbəti sual. İki müxtəlif kapalı qabda natrium peroksid ve kalium superoksidin dimeri. Karbon qazı ile tam reaksiyaya girirsə, qablarda qazların təzyiqinin zamandan asılı qrafikini müəyyən edin deyir. Natrium peroksid. Karbon qazı ilə reaksiyaya daxil olduqda natrium karbonat ve oksigen qazı yaranır. Əmsallaşdıranda 2, 2, 2 ve 1 olmalıdır. Yəni baxın, karbon qazı 2 mol sərf olunur, əvəzində 1 mol oksigen alınır. Yəni nə olmalıdır? Təzyiq getdikcə azalmalıdır. Çünki kapalı qabda qazın mol sayı azalırsa təzyiq də azalır. Birinciye 3 uygun gelir. Cevap D ve Y arasında biri olacak. Kalyum superoksidin dimerinin üzerine karbon gazı geldikte kalyum karbonat ve yine oksigen gazı yaranacak. Bu defa 2, 2, 2, 3 şeklinde olacak emsallarımız. Gördüğünüz gibi 2 mol karbon gazı reaksiyaya dahil olur ve 3 mol oksigen alınır. Yani tezik artır.
İkinci grafiğe ile daha doğrusu 2'ye ile ikinci grafik uygun gelecek. Sıfırdan başlayıp artmır. Ha, birinci grafik yok. Evvelce de tezlik var idi. Sonra biraz arttı. İkinci grafik uygun geldi. Cevap D varyantı olacak. 30. 800 mililitre hidrojen ve oksijen karışığı kapalı kapta partladılmıştır. Yani 2 mol H2 plus O2 alınır. 2 mol H2O. Reaksiyadan sonra 80 mililitre hidrojen artık kalıp. Aha, başlangıçta 800 mililitredi. Ondan 80'i reaksiyaya dahil olmayıp artık kalıp. Demeli 720 mililitre reaksiyaya dahil olup. Başlangıç karışıkta oksijenin hacim payını hesaplayın. Hidrojen ve oksijenin reaksiyada nispeti 2x ve x'ti. Yani 2 mol 1 mol. 2x ile x'in cemi. Yani 3x beraberdir 720 mililitre. X de beraberdir 240 mililitre. Yani 240 mililitre oksijenle 480 mililitre hidrojen reaksiyaya dahil olup bu oldu 720 mililitre. Plus da 80 mililitre hidrojen artık kalıp. Bizden soruşur ki başlangıç karışıkta oksijenin hacim payını hesaplayın. Oksijen özü 240'dı. Ümumiyyətlə de 800 mililitirdi. 800'ün 240'ı oksijen ise bu da neçə faiz eləyir? 30 faiz olacak cevap A variantıdır. 31. sualda deyir oksijen için hansı ifadeler doğrudur? Zəhərli qaz olması doğru değil. Təbiyyatda sərbəst şəkildə tapılması doğrudur. Fotosintez prosesi zamanı bəli əmələ gəlir. Yanma reaksiyalarının məhsuludur ifadəsi səhvdir. Yanma reaksiyalarında sərf olunan maddədə oksigen məhsul deyil. Və suda az həll olur, doğrudur. 2, 3, 5 doğru cavab oldu. 32-də cədvəlin içində yazılan müsbət mənfilər yaxşı oxunmur. Uyğunluğu müəyyən edin deyir. Oksigen və hidrogenlə reaksiyaya daxil olan elementlər verilib. Mən doğru cevabı bilmirəm, ama fosforun oksigenle reaksiyası var. P2O3 veya P2O5 alına bilər. Ama fosforun hidrogenle reaksiyası yoktu. Florun oksigenle reaksiyası yoktu, ama hidrogenle reaksiyası var. H-flor alınır. Natriumun hem oksigenle hem hidrogenle reaksiyası var. Oksigenle reaksiyasından natrium peroksit alınır. Hidrogenle reaksiyasından ise natrium hidrid alınır. Berilyum oksigenle reaksiyaya daxil olacak. Oksid əmələ gələcək. Ama hidrogenle reaksiyaya daxil olmayacak. Dəm qazı ise her ikisiyle. Oksigenle reaksiyaya daxil olduqda karbon qazına çevriləcək. Hidrogenle reaksiyaya daxil olduqda ise metil spiritinə çevriləcək. Bu reaksiyalara görə doğru cevabı özünüz tapa bilirsiniz. 33. Kalium kloratı mangan 4 oksidin iştirakı ile kızdırdıqda onun kütləsinin zamandan asılı grafiği verilmiştir. Bərk qalığın kütləsi kalium kloratın ilkin kütləsindən 24% az olarsa doğru olan ifadeleri müəyyən edin deyir. Kalium kloratı katalizator iştirakı ilə və temperaturda parçaladıqda alınır kalium xlorid və oksigen. Əmsallaşdırıram 2, 2, 3 alınır. Reaksiya nəticəsində iki fərqli maddə əmələ gəlir. Bunlardan biri bərkdir, digəri qazdır. Alınan bərk qalığın kütləsi ilkin qalığın kütləsindən 24% azdır yazılıb bura. Yəni 24% oksigen alınıb. 200 rəqəminin 24% nə qədər eləyir? 200 vur, %24 olur 48. Deməli, reaksiya nəticəsində 48 gram oksigen alınıb. Görəsən, nə qədər kalium xlorat katalitik parçalanmalıdır ki, 48 gram oksigen alınsın və bərk qalığın kütləsi 24% azalsın. Kalium xloratın emeri 122,5-dir. 2 mol kalium xlorat 245 gram olacaq. Və 245 gram kalium xlorat parçalandığında 96 gram oksigen alınır. Yəni 3 mol. Aha, tənasüb nəticəsində X-i tapırıq.
122 onda 5. Bakın grafikte verilip ki bizim 200 gram kalyum kloratımız var idi. Onun bir hissesi parçalandı, X'a kadar düştü. Biz de taptık ki 122 onda 5 gram kalyum klorat parçalandı. Demeli 200'den 122 onda 5'i çıkıram. Kalır 77 onda 5 gram. Bu kadar kalyum klorat kalıp. Yani bu X 77 onda 5'ti. Bakalım indi. 1 mol kalyum klorat parçalanmıştır. Bəli, 122 tam onda 5 gram ile 1 mol demektir. X beraberdir 77 onda 5 grama. Doğrudur. 44 onda 8 litre oksigen əmələ gəlir deyir. Xeyr. 48 gram oksigen 1 onda 5 mol demektir. Yəni 33 onda 6 litre demektir. 2 mol kalyum klorid əmələ gəlir. Xeyr. Eğer 245 gram parçalansaydı 2 mol kalyum klorid alınardı. Ama 122 onda 5 gram parçalanıbsa 1 mol kalyum klorid alınıb. 4 səhvdir. Bərk qalığın kütləsi 152 gramdır deyir. Bəli. Düz deyir. Çünki 200'ün 24% getdisə, yəni 48 gramı oksigen şəklində getdisə yerdə qalacaq 152 gram bərk qalıq. Bu 152 gramın da bir hissəsi kalyum xloriddir, bir hissəsi kalyum xloratdır. Yəni 77 onda 5 gramı kalyum xloratdır. Qalan hissəsi də kalyum xlorid. 1-2-5 doğrudur. 34'te ne deyir? İfadeleri uygun olarak Ehlers-Venn diagramında qeyd edin deyir. Rəngsizdir, həm hidrogen, həm oksigen. Havadan yüngüldür, hidrogen. Emeri 2'dir. Oksigen isə 32'dir, deməli havadan ağırdır. Təbiətdə ancaq birləşmələr şəklində yayılmışdır. Bu hidrogenə aiddir. Oksigen həm sərbəst, həm birləşmələr şəklində var. Allotropik şəkil dəyişməsi mövcuddur. Bu oksigendir. Oksigen qazı və ozon qazı. Metalların qaynaq edilməsində istifadə olunur. Bu müddəa isə həm hidrogenə, həm də oksigenə aid ediləcək. Beləliklə, BC hidrogenə aiddir. D oksigenə, A'yı da hər ikisinə. 35-ci sualda deməli, oksigenin oksidləşmə dərəcəsi verilib. Mənfi 2, valentliyi 2. Y-da müsbət 2, 2. Z-də isə mənfi 2, valentliyi də 3 olur. İndi biz maddələri müəyyən etməliyik. SO-da və H3O-da, yəni B-də və Y-də oksigenin valentliyi 3-dür, dərəcəsi mənfi 2-dir. Yəni B və Y aid olur 3-ə. Müsbət 2 dərəcə göstərir O flor 2-də. Yəni D uyğun gələcək Y-a. A və C-də isə, yox, C heç birinə aid deyil. Çünki C-də natrium peroksiddə oksigen mənfi 1 dərəcə göstərir. A-da isə suda, yəni valentli 2 dərəcəsi də mənfi 2-dir. 1, A, 2, D, 3, B, Y olacaq. 36. Uyğunluğu müəyyən edin. A reaksiyası laboratoriyada oksigenin alınmasıdır. Həmçinin B-də. C-dən oksigen alınır, amma NO2 də alındığına görə bu reaksiya heç arada istifadə olunmur. D. Havadan sənayedə oksigen alınır. Havadan və sudan. Və Y-də də fotosintez reaksiyasıdır. Təbiətdə baş verir. Bu da Y üçüncüyə aid olacaq. 37. Eyni həcm nisbətində götürülmüş hidrogen və oksigen qazları arasında reaksiya tam gedir. Qazın artıq qalan həcmi ilkin qarışığın həcminin neçə faizini təşkil edir? Öncə onu qeyd edeyim ki, reaksiya tam gedir. O deməkdir ki, başlanğıc maddələrdən ən azından biri bitməlidir. Bizim reaksiyamız bu cürdür. 2H2 plus O2 alınır 2 mol su. 2 mol oksigen, 2 mol hidrogen, 1 mol oksigenlə reaksiyaya daxil olur. Amma biz hər ikisini eyni həcm nisbətində götürmüşük. Yəni bunu da 2 mol, bunu da 2 mol götürmüşük. Hidrogen sərf olunub bitir, oksigenin 1 molu artıq qalır. Aha. Deyir, qazın artıq qalan həcmi ilkin qarışığın həcminin neçə faizini təşkil edir? İlkin qarışıq 4 mol idi, hərəsindən 2 mol. Bu 4 moldan 1 molu artıq qaldı. 4-də 1 neçə faiz deməkdir?
25 faiz demekti. 38. XYZ maddelerinin bir molunun parçalanmasından ayrılan oksijenin hacmini müəyyən etməliyik. Baxaq. B'den ümumiyyətlə oksijen alınmır. Kalsiyum oksidi ve karbon gaz alınır. A. Natrium nitrat alınır. Natrium nitrit ve O2. Əmsallaşdırıram. 2, 2, 1. Natrium nitratın 2 molundan 1 mol oksijen alınır. Deməli 1 molundan da 10'da 5 mol oksijen alınır. Yəni 11, 10'da 2 litr olacaq. X'a uyğun gəlir A. Kalsiyum nitrata baxaq. Kalsiyum nitrat alınır. Kalsiyum nitrit ve oksijen gazı. Əmsallaşdırmağa ihtiyacı yoxdur. Elə 1 mol duzdan 1 mol oksijen alınır. O da 22, 10'da 4 litr deməkdir. 2'ye gelir C. Kalium xlorat katalizator iştirakı ilə və temperatur iştirakı ilə parçalasaq, kalium xloridlə oksigen alınacaq. 2 mol, 2 mol, 3 mol. Yəni 2 mol kalium xloratdan 3 mol oksigen alınırsa, 1 mol kalium xloratdan da 1,5 mol oksigen alınacaq ki, bu da 33,6 litr deməkdir. Və kalium permanganat. Parçalayanda kalium manganat. Mangan 4 oksidi ve oksijen gazı alınır. Əmsallaşdıranda kalium permanganata 2 versək kifayətdir. 2 mol kalium permanganatdan 1 mol oksijen alınırsa, 1 mol kalium permanganatdan da 0,5 mol, yəni 11,2 litr oksijen alınacaq. Y, X-a aid olur. 39. Uyğunluğu müəyyən edin. Hidrogenlə reaksiyaya daxil olmur. Oksigenle reaksiyaya daxil olmur. Həm hidrogen, həm oksigenle reaksiyaya daxil olur. Fosfor hidrogenle reaksiyaya daxil olmur. Ama oksigenle daxil olur. 1'e A uyğun gəlir. Xlor hidrogenle daxil olur. Oksigenle daxil olmur. 2'ye B uyğun gəlir. Alüminyum oksigenle daxil olur. Hidrogenle daxil olmur. 1'e uyğundur. Mis 2 oksid. Hidrogenle reaksiyaya daxil olur. Bu reaksiyanı yazaq. Mis və su alınır. Yəni hidrogen qüvvətli reduksiya edici olduğuna görə mis metalını oksidindən reduksiya edir. Amma oksid oksigenlə reaksiyaya daxil olmayacaq. Mis 2 oksiddən söhbət gedir. D2-yə aiddir. CO isə həm hidrogenlə, həm oksigenlə reaksiyaya daxil olur. Reaksiyalarını da bir neçə test bundan əvvəl yazdım. 40-cı sual. 6 gram hidrogenin oksigendə tam yanmasından neçə mol su alınır deyir. Hidrogen plus oksigen alınır H2O. 2 mol hidrogen, 2 mol su əmələ gəlir. Yəni 4 gram hidrogendən 2 mol su alınır. Bəs yaxşı, 6 gram hidrogendən neçə mol su alınacaq? Təbii ki, 3 mol su alınacaq. Soruşa bilərsiniz ki, hidrogenin altına niyə 4 yazdıq? Çünki hidrogenin ayarı 1 verilib, deməli MR'i 2'yə bərabərdir. Bizim reaksiyada da 2 mol hidrogen var, deməli 4 qramdır. Və son suala çatdıq. Sxemə əsasən uyğunluğu müəyyən edin soruşur. Hidrogenlə və oksigenlə reaksiyalara baxacaq. Azot görəsən nəyə uyğun gəlir? Azotun hidrogenlə reaksiyasından NH3 alınır. Yazıram bura. Və azotun oksigenle reaksiyasından NO alınır. X'a uyğun gəlir. Bəli, hidrogenle XH3, oksigenle XO. Xlor. Xlorun hidrogenle reaksiyasından alınır H-xlor. Oksigenle reaksiyası isə baş vermir. Nəyə uyğun gəlir? Z-ə. Bəli, baxın, Z hidrogenle H-Z əmələ gətirir. Oksigenle reaksiya getmir. Natrium hidrogenlə natrium hidrid əmələ gətirir. Oksigenlə isə natrium peroksid əmələ gətirir. Baxırıq, oksigenlə reaksiyalar arasında natrium X2O2 tipli bir maddə yoxdur. Deməli, natriumu heç ara yazmayacağıq. Fosfor hidrogenlə reaksiyaya daxil olmur. Oksigenlə reaksiyasından isə
P2O3 de alınabilir, P2O5 de alınabilir. Oksijenin molundan asıldı artık. Neye aitti bu? Y'a uygun gelir. Ve alüminyum hidrojenle reaksiyası yoktu alüminyumun. Oksijenle reaksiyasından da alüminyum 2O3 alınır. Yine de Y'a uygun gelir. Böyle. 41 sualın hamısını izah ettim. Bitirdim. Növbəti videolarda görüşene dek izahlar hoşunuza geldiyse kanala abone olmağı, beğen butonuna toxunmağı ve kanalın linkini üniversite hazırlaşan, xüsusilə 1. 4. grupa hazırlaşan dostlarınızla, sinif yoldaşlarınızla, hazırlık yoldaşlarınızla paylaşabilirsiniz. Salamat kalın, helalik.